Bu arada həkimlərə də tövsiyəmiz odur ki, onlar da məsuliyyət daşıyırlar. Çünki xəstə insan öz şikayətini Allahdan sonra ona ərz edir. Öz dərdini, sərini ona ərz edir. Öz xəstəliyini ona bildirir. Məhkim insan gələ əmin insan olsun. Onun xəstəliyini hər yerdə açıb danışmasın. Elə xəstəliklər var ki, onu hər yerdə danışmaq olmaz. Onun ayıblarını, onun övrlət yerlərini hər kəsə bildirməsin. Ola bilər xəstə də həkim yanına gəlib elə bir yerlərini göstərə bilər ki, Həkim gəldik, məsələn, falan yerlə falan şeylər var idi. Əmin insan olmalıdı. Və həmçinin gərək ona qarşı yumşaq münasibət olsun. Bəzi həkimlər var, çox sərtdir. Xəstəyə də danışır ki, az qalsın vurub öldürsün. Xəstəyə nə yumşaq danışmaq lazımdır. Ona qarşı münasibət olmaq lazımdır. Onun üçün sadə xeyir istəmək, ona təsəlli vermək lazımdır. Çünki xəstə insan onun sözünə qulaq asır. Çünki həkimin sözü, rəyi, fikri onun üçün əhəmiyyətlidir. Qulaq asıb əməl edir, öz cəsədini, öz xəstəliyini ona tapşır. Öz ruhunu belə ona təslim edib ki, tək onu müalicə etsin. Və buna görə də həkim insan, təbib insan gələ bu məsələdə xəstəni də nəzərə alsın və həmçinin əgər müəaddəsini bilmirsə özündən müalicə uydurub müalicə etməsin. Çünki bu cəsəd əmanətdir. Bu oyunun oyunçu ad deyir ki, burada bir təcrübə aparasan. Elə həkimlər də bildi bilmədi müalicə edir, lap bəd bəxt edir. Xəstəliyi daha da artırır, şikäst edir. Hətta öldürür belə düzgün müalicəni etmədiyinə görə. Düzgün tədavi etmədiyinə, düzgün diaqnozu qoymadığına görə. Nə qədər belə insanlar həlak olub bədbəxt olub. Onu həkim insan da bilmirəm deməkdən utanmasın. Ayıb bir şey yoxdur. Desən bilmirəm, get filan mütəxəssisə, o daha yaxşı bilir. Filan həkim yanına get, o daha yaxşı bilir. Onu ki həkimlər də məsuliyyət daşıyırlar. Xəstələr sizə cəsədlərini etibar ediblərsə, siz də bundan istifadə edib onları bədbəxt eləməyin.